إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد جزاء البنغار İnşallah bu gündən etibarən beş əhliyətin ən üstün olanı, Allahın ən sevimli qulu olan Məhəmməd ibn Abdullah peyğəmbər sallallahu alayhi və salləmin həyatını oxuyacağıq inşallah. Allahdan istəyirəm ki Allah təala bu dərsləri faydalı etsin və peyğəmbər sallallahu alayhi və salləmin həyatından faydalanmağa, ibret almağa bizə nasib eləsin. Həqiqətən beş əhliyəti bir nümunə idi. Və buna görə də Allah təala kitabında deyir ki, Ləqədə kənən ləkum fi rasulillahi usvatun hasana. Həqiqətən peyğəmbərin, yəni Allahın rəsulunun rəsulunda çoxlu nümunələr, ibrətələr var. Çox gözəl bir nümunədir, gözəl bir rəhbərdir, öndərdir. Peyğəmbər sallallahu alayhi və sallam. Deməli, <coughs> qardaşlar, peyğəmbər sallallahu alayhi və sallamın həyatını oxumaq, öyrənmək nə faydaları var? Gəlin bəzən bəzən qeyd eləyək, inşallah imamız daha da varsın. Deməli Peyğəmbər sallallahu alayhi və salləm həyatını oxuyub öyrənməkdə faydalardan birincisi onun həyatından örnəy götürmək. İbrətələr almaq bütün bəşəriyyətin ən üstün olanıdır. Məxluqatın ən xeyrlisidir. Allahdan daha çox qorxan idi, Allahı daha çox tanıyan idi və Allahın ən sevimli kullarındandır. Allahın xəlilidir, ən sevimli quludur. Onun həyatını öyrənəndə Onun sirasını oxuyanda sira nə deməkdir? Yəni peyğəmbər sallallahu alayhi vəsəlləm həyat. Deyəndə ki, peyğəmbərin sirası və ya sira mənası nədir? Bilmənlər bilsin. O da yəni peyğəmbərin həyatı. Deməli, onun sirasını öyrəndikcə sən peyğəmbər sallallahu alayhi vəsəlləm necə bir örnək olası bir insan olduğunu biləcəksən. Onu özünə örnək götürəcəksən, ibrət götürəcəksən. Onun həyatından, dəvətindən, əxlaqından, ədəbindən nümunələr, ibrətlər götürəcəksən. Ona görə də Allah tələncə qeyd etdim dərsin əvvəlində. Ayədə buyurur ki, Ləqəd kənələküm fi rasulillahi usvatun hasana liman kana yarjullaha wal yawmal akhir wa zakarallaha kethiran. Allahı, Allahı və al axirətə Allah iman gətirənlər, ümid bəsteyənlər və Allaha çox zikr edənlərdə Allahın rəsul xoğlu öyrnəkləri var. Deməli birinci fayda nədir? Allah rəsulunun sirasında, yəni həyatını oxub öyrənməkdə, onu örnək götürmək, onun kimi olmaq, onun həyatından ibrətlər götürmək. İkinci fayda faydalardan, əməllərdən hansının Peygamber sallallahu alayhi ve sellem hidayət yoluna muvafiq olduğunu bilmək. Sən onun həyatını oxuduqca öyrəndikcə bilərsən ki, etdiyin əməllərdən hansı onun hidayət yoluna uyğundur, hansı uyğun deyil. Hansı sünnətlə müvafiq, hansı müvafiq deyil. Yəni Allah rəsulu sanki bir mizandır, bir tərəzidir. Əməlləri arz edirsən. Görək hansı doğrudur, hansı səhvdir. Ona görə Sufyan ibn Uyeyna rahimahullah buyurur ki, sözün mənası budur. Buyurur ki, Peygamber sallallahu alayhi ve sellem ən böyük mizandır. Ölçü vahididir, tərəzidir. Və əməllər ona Ərzundur. Nə ki onun muafiqdir, o əməl qəbul olacaq. Nə ki əmələ muafiq muafiq deyil, mukhaliq əməl radd olunacaq. 3-cü fayda, faydaları yadda saxlayın nə? 1-ci nümunə gətirmək üçün, düzdürmü? 2-ci, əməllərin hansının onun hidayəyə onun muafiq olub-olmamığını bilmək faydalarındır. 3-cüsü, sira, yəni peyğəmbər sallallahu alayhi və sallam həyatını oxuyub öyrənmək Allahın kitabını başa düşməyə yardım edir. Allahın kitabını, yani Kur'an-ı Kerim'i başa düşməyə bizə yardım edir. Çünki bütün həyatı Qur'anı həyata keçirmək, tətbiq etmək, ona əməl etmək, ona dəvət etməkdən keçib. Bütün həyatı. Ayşədən soruşurlar ki, Allah rəsulun əxlağı haqqında nə deyir? Və kəne kulukuhu'l-Qur'an. Onun əxlağı nə idi? Qur'an idi. Ona görə Allah Taala da buyurur ki, və innəke le'alə xuluqin azim. Sən əzəmətli bir əxlaq üzərindəsən. Burada əxlaqdan məqsəd nədir? Məna, yəni din üzərindəsən. Kamil, tam bir din üzərindəsən. Deməli Allah Rəsulullah sallallahu əleyhi və səlləm bu dini kamil şəkildə, tam bir şəkildə yaşayıb, tətbiq edib və buna dəvət edib, ona əməl edib. İstər Quranın içindəki əmrlər olsun, qadağalar olsun, hamısı əməl edib, qadağalardan çəkinib və insanları da buna dəvət edib. Deməli peyğəmbər sallallahu əleyhi və səlləm həyatını öyrənmək, sirasını öyrənmək bizə nəyə yardım edir? Allahın kitabını başa düşməyə yardım edir. Agadır ayələr var ki, naziz olma səbəbin hardan bilirsən? Siradan. Həyatından bilirsən ki, demə bu ayə buna görə naziz olub. Ayənin naziz olma səbəbi falan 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 hadisədir. Bunu hardan götürürsən? Allah Rəsulunun sirasını, həyatını. Deməli, Allah Rəsulun həyatını oxuyub öyrənmə bizə nəyə yardım edir? Qur'anı, Allahın kitabını başa düşməyə. Daha sonra faydalardan qardaşların Peyğəmbər sallallahu alayhi və səlləm həyatını oxuduq, ona qarşı məhəbbət artır. İnsan tanıdığına daha çox məhəbbət bəsləyir. Nə qədər, məsələn, bax Rəbbini tanısan, Allah'a qarşı olan sevgini artacaq, düzdürmü? Allahdan qorxuun artacaq. Eləcə də peyğəmbər sallallahu alayhi və sallam, bəşəriyyətin ən üstün olan həyatını öyrəndiksə, ona qarşı məhəbbətini artır. Onu tanıdıqca, ona qarşı məhəbbətin artacaq. Ona görə hədisdə gəlir ki, Allah Rəsululu sallallahu alayhi və sallam buyurur ki, "Vallahi nəfsī bi yadih. Lā yu'minu aḥadukum ḥattā akūna aḥabba lehī min wālidihi wa waladihi wan-nās ajma'in." Nəfsim əlində olan Allahı and olsun ki mən sizlərdən övladım mən sizə valideynlərinizdən övladınızdan və bütün insanlara sevimli olmayınca iman gətirmiş olmazsınız. Deməli peyğəmbər sallallahu alayhi və sallamə hər kəsdən çox sevmək imanın vacib etdiyi əməllərdən biridir. Deməli çox sevdikcə, çox oxuduqca, həyatını bildikcə ona qarşı olan məhəbbət də təbii ki artacaq. Ömər ibn Xattab radiyallahu anhu səhabi olur. Deyir ki: "Ey Allahın Rəsulu, sən mənə hər kəsdən sevimlisən. Bir tək nəfsimdən başqa." Allah Rəsuluna deyir ki: "Sallallahu əleyhi və səlləm bu hədsi deyir. Deyir: "Nəfsim əlində olan andolsun, əlində olan Allah andolsun ki, mən sizlərə valideynlərinizdən, övladlarınızdan və bütün insanlardan sevimli olmadıqca iman gətirilmiş olmazsınız." Ömər ibn Xattab deyir ki: "Ey Allahın Rəsulu, sən indi mənə hər kəsdən sevimlisən, sən hətta öz nəfsimdən də belə." Allah söylədi ki: "Hə, bax indi oldu Ömər. Bax həqiqi iman budur. Mən sizə bütün insana sevimli olmayınca həqiqət məşəqətəmir salılmazsınız. Sonra faydalardan siran oxumaq, Allah rəsulunun həyatını oxumaq dini öyrənməyə yardım edir. Bütün dini öyrənməyə yardım edir. Bütün Quran-Kərim başdan ayağa tövhiddən, əqidədən, dindən, əhkamlardan, fərzlərdən, şəriətdən ibarətdir, düzdür mə qardaşım? Əmrlərdən, qadağalardan ibarətdir. Sən siranı oxuduqca, öyrəndikcə tam ola dini də başa düşəcəksən. İndi bundan ibarətdir. Əmrlərdən, qadağalardan, töhiddən Peyğəmbər sallallahu əleyhi vəsəmm sinəs öyrənmək. Sənə bax bu işə yardımın. Çünki bütün həyatı, dediyim kimi, dini həyata keçirmək, ona dəvət etməkdən ibarət olub. Əqidəni, başda olaraq əqidəni keçmək, əsas olaraq nədir? Əqidə, töhid. Sonra digər şəriəh əhkamlarıdır, vacibətlər, fəzəllər və s. Bunları həyata keçirmə tətbiq etməkdir ibarətdir. Sən sirani öyrəndisə bax bu şeyləri də Öyrənirsən, bu şeyləri öyrənmək də sənə yardım edir. Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətə nədən başlayıb, nədə bitirib, üsulu dəvətlər necə olub? Düzdür? Yəni bu hamısı sənə yardım edir. Nə qadağan edib, nə əmr edib, istər Quran olsun, istər Allah rəsul olsun, yəni bu sirə sənə bu işdə yardım eləyir. Daha sonra siranı bilmək, öyrənmək, yəni Allah rəsulun həyatını öyrənmək Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətinin mənhecini öyrədir. Dəvətinin mənhecini. Yəni Allah rəsul dəvətdə yəni, nədən başlayıb? Təvhiddən İnsanların əqiləsini düzəltməkdən başlayıb və öz rəsullarını da, elçilərini də hər dəfə harasa göndərəndə dəvətə nə deyərdi? Deyər ki, təvhiddən başlayın. İnsanlara əmr eləyin ki, Allahı təkləşdirsinlər ibadətlərdə. Yəni dəvətinə mənheci, metodu öyrədirsən Peyğəmbər sallallahu əleyhi və səlləm sirasını oxumaq. Daha sonra Allah rəsulunun sirasını oxumaq öyrənmək bizə nə öyrənə, nə də yardım nəyi öyrədir? Allahın sevgisini qazanmağa yardım edir. Çünki bəşəriyyətin ən üstünlüyünü öyrənmək, sevmək, Allahı sevməkdəndir. Və Allah Sübhana və Taala özü də buyurur ki, Quran-Kərimdə: "Qul in kuntum tuhibbun Allah" deyə, "Əgər siz Allahı sevirsinizsə, ey Məhəmməd, onlara söylə ki, əgər siz Allahı sevirsinizsə, Qul in kuntum tuhibbun Allah fa ttabi'unu. Mənə taat edin", yəni mən Məhəmmədə taat olun ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Deməli, peyğəmbər sallallahu əleyhi və səmm həyatını öyrənmək, ona olan məhəbbəti artırmaq yoxsa yox. Ona taat etməyi sənə öyrədir yoxsa yox. Nə e cadğan edib, nədən çəkindirib, öyrədir yoxsa öyrətmir? Boşca sənə yardım edir, bəli. Və bunun sayəsində Allahın məhəbbətini qazanırsan yoxsa yox. Demə Allah həmən qulu sevar. Deməli peyğəmbər sallallahu alayhi vəsəmmə hayatını öyrənmək biz Allahın bizə olan məhəbbətini qazanmağa yardım edir. Və həmçinin qardaşlarım, peyğəmbər sallallahu alayhi vəsəlləm-nin həyatını öyrənmək həm bu dünyada, həm axirətdə xoşbəxtlik, səadətdir. Onun həyatını öyrəndisə, şəriəti öyrənirsən. Qur'anı başa düşməyi öyrənirsən, dini öyrənirsən. Bu sənə hamıza, həm bu dünyada, həm axirətdə xoşbəxtlik gətirir. O kəs ki Allahın dinini əməl etmirsə xoşbəxt ola bilər? Xeyr. Qur'anı yaşamırsa xoşbəxt ola bilər? Xeyr. Nə bu, dünyada, nə axirətdə xoşbəxt ola bilməz. Həyat Allahın Rəsulunun həyyatı, sirası və bizə nə öyrədir? Bax bu dini başa düşməyə, dinə əməl etməyə öyrədir və bunun sayəsində insan həm bu dünyada, həm axirətdə xoşbəxtliyi əldə edir, qazanır. Deməli siranı öyrənmək bizə nəyə gətirir? Bu dünyada və axirətdə xoşbəxt olmağa. Bu işdə bizə, bizə yardım edir. Person olaraq da Peyğəmbər sallallahu alayhi və salləmin həyatından faydalardan, yəni bizə faydə verdiyi faydalardan bilin ki, onun elə həyatın özü bir nədir? Bir möcüzədir. Onun nubuwwətinin əlamətlərindəndir. Onun sadiq olmasının əlamətlərindəndir. Onun həyatına baxanda görsən nə qədər doğru xəbərləri var. Düzdürmü? Həyatını oxuduqca, onun dəvətinə baxdıqca, dediyi xəbərləri, gətirdiyi o Qurandan danışdıqca, o xəbərləri oxuduqsa sən artıq Allah Rəsulun daha çox təsdiqləyirsən. Nə qədər hadisələ baş veçəllər Rəsulun həyatında, onun peyğəmbərliyinin nümunəsi, nişanı, əlaməti olub yox olmayıb. Deməli onun həyatı özü möcüzədir. Allah Rəsulun sirası özü nədir? Bir möcüzədir və onun nubuvvətinin, peyğəmbərliyinin nişanlarından, əlamətlərindən ibdir. Bu qısa bir müqəddimə idi ki, peyğəmbər sallallahu alayhi və sallamın sirasını öyrənməkdə nə faydaları var? Mən qısa bir 9-10 dənə belə fayda idi. Bu dərsimizin qardaşlar, birinci hissəsidir. Keçirə dərsimizin ikinci hissəsinə. Peyğəmbər sallallahu alayhi və sallamın məvludu. Yəni ondan qabaqki xəssədən danışmıram. Yəni Allah rəsul gəlməmişdən qaba bilirsiz, insanlar hamısı xurafa çərçivəsində, küfr, bidətlər içərisində idilər. Yəni elə qövlələr var idi ki, onlar dağa, daşa, günəşə, ayə səy edirdilər. Yəni qövlələr müxtəlif idi, düzdürmü? Dinlər müxtəlif idi. Nəssani, yahudilər var idi, həm Ərəblərin içərisində, həm qeyrərəblərin içərisində. Həm də məcucilər və sər millətlər çox idi. Yəni şirkmüşlük millətlər çox idi. Və Allah Rəsulu gəlməklə, yəni peyğəmbərlər gəlməklə bütün hamsa nədir? Səid ləğv belədi. İstər batil dinlər olsun, nəsələn Yahudilik kimi, onlar hamısı ləğv olundu, hətta digərlərinin də üzərinə xətt çəkdi. Və Allah Sübhana və Taala Peyğəmbər sallallahu əleyhi və səlləm bütün aləmlərə rəhmat olaraq göndərib. Təvhidi yaymaq üçün, insana şirkdən çəkindirmək üçün, zülmətlərdən nura çıxartması üçün göndərib. Ondan qabaq ki Yəni ictimai siyasət haqqında danışmıram. Bizə lazım olan yer əsas harasıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm sırf sirası, yəni doğulduğu gündən ta vəfat edən günə qədər. Yəni dərslərimiz inşallah bunun üzərində qurulacaq. Deməli, birinci Peyğəmbər sallallahu əleyhi və səlləmin kan əvvəlcə doğulduğu tarixdən danışaq. Nəsəbini qeyd eləyəcəm, lakin onun doğulduğu tarixdən. Deməli, qardaşlarım, Peyğəmbər sallallahu əleyhi və səlləmin doğulduğu gündə ittifaqdır. Yadda saxlayın. Çünki bəzi xalqlar var doğuldu günlə, ayla, illə bağlı. Deyirlər ki, həftələrin çərilsində doğulduğu günlə bağlı birinci gün doğulub. Yomil isneydirlər bunu ərəb dilində. Birinci gün bu ittifaqdır. Bütün elmlərli ittifaq ediblər ki, Peyğəmbər sallallahu alayhi və sallam birinci gün doğulub. Və necə hədisə gəlsə həm müsəlmində, bəlavə ərəb deyək Allahın rəsuludur, yəni ərəb deyəsən səhvən bədəvi olur. Deyirlər ki, birinci gündə Yəni oruç tutulur, da, düzdür? Nəyə görə oruç tutursan? Elə nə xeyri var belə? Allah rəsul boyu ki sallallahu alayhi və sallam, bir mən birinci gün doğuldum və birinci gün mənə peyğəmbərlik verildi. Deməli peyğəmbər sallallahu alayhi və sallam birinci gün oruç tutardı. Doğulduğu gündür və peyğəmbərliyin verildiyi gündür. Deməli bu da onu göstərir ki, Allah rəsul nə vaxt doğulub, birinci gün yadda saxlayın. Bak gələndə soruşacağam ha. İttifaqlandı. Bəzi məqsədim ictilaf var. İttifaqla Allah Rəsulun Cərzi gün doğulub, birinci gün doğulub. Sonram gəlir bu həftənin günləri çərəsində. Birinci günlə bağlı başqa faydalar gətirərək Məkkədən Mədinəyə birinci gün hicrət eliyib. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə birinci gün çatıb. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm birinci gün dünyasını dəyişib. Allah Rəsululu birinci gün dünyasını dəyişib. Bu birinci günə onun bağlı olan bir fayda. Bu hədisdə gəlir ibn Əhməd ibn Müsnəd ibn Abbas deyir ki, Allah Rəsululu birinci gün Doğuldu. 1-ci gün ona peyğəmbərlik verildi. 1-ci gün Məkkədən Mədinəyə hicrət elədi. 1-ci gün Mədinəyə çatdı və 1-ci gün vəfat elədi. Burası yadda saxladınız, həftən günlərdirsə. Burada ittifaqdır. Yaxşı, hansı ayda dünyaya gəlib? İttifaqla Rabiüləvlən, Rabiüləvlə. Bu Rabiüləvl, yəni bu 3-cü aydır. Aylar çərçivəsində 3-cü ay, Rabiüləvl yadda saxlayın. Rabiüləvldə Allah rəsulü dünyaya gəlib. Bu ittifaqlandı. İxtilaf günündədir. Bəzə də deyirlər ki, ayın 1-i dünyasında dünyaya gəlib, rəbiləvlənin 1-ində. Bəzə də deyirlər ki, 8-ində. Bəziləri 10-nda deyir, bəzələ deyib ayın 12-sində. Məşhur olan 12-dir, -si, lakin zəifdir. İnsan az, ən çox yayılan 12-dir, lakin bu zəifdir. İttifaq hamısı ittifaq edir ki, rəbiləvlənin hansı günündə ayın səsi bu gündə ixtilaf var. Bəzə deyirlər ki, Ramazanda dünyaya gəlib, Allah ki bu şaz qöldür. Zayid cis caz güldü. Həm də Şeyx Albani rahimehullah Sahi Sirrə Nabavi ya da kitabında deyir ki, bütün bu qəvənlər hamısı isnatsız nəql olunub. Yəni birində onu 12-ci və s. ayırır, lakin birindən başqa ayın 8-də doğulması. Deyir, İmam Malik və bəziləri səhi isnadla gətiriblər ki, Muhammed ibn Cübeyr ibn Mutəm tabin olub. Onun sözünü nəql edir İmam Malik, yəni, səhi isnadla olan budur. Peyğəmbər sallallahu əleyhi və səlləm rəbiül əvvəlinin 8-də dünyaya gəlib. Bu qəvllər səsində ən səhih olanına yaxın olan budur, lakin hər bir halda ittifaq yoxdur. İttifaq yoxdur. Şeyhaban o İmaməmməd ibn Cübeyr ibn Mutəimən tabeəndir. Onun əsərində gətirilir ki, o deyib ki, ay 8-dir. Səhih isnadla bir dənə budur, qalanlar hamısı isnatsız gəlib. Biri, onu, 12-si belə. 12-si məşhur olsa da isnatsızdır. Lakin hər bəhə yandır ki, ihtilaf var, dəqiq bir şey yoxdur. Amma bir onu birlik dəqiqliyi ilə Birinci gün dünyaya gəlib, həftənin günləri çərrsində, aylardan da hansı ayda? Rabiul-əvvəl. Yəni təqribən 3-cü ay, Rabiul-əvvəl ayında dünyaya gəlib. İllər çərrsində günü bildik. Həftənin günlərini bildik. Hansı ayda bildik? Həm ayın necəsi onu deyir ki, ittifaq yoxdur. Hansı ildə dünyaya gəlib? Səhib məşhur olan görüş hansıdır? Fil ilində. Yəni fil hadisəsi baş verir, biris fil hadisəsini. Əbrəhə. Həbəşə, Həbəşə Əbrəhə gəlib Məkkəni dağıtma istəyəndə Kəbəni Allah təla aləmləri kuşları göndərir. Qıssanı bilirsiniz. Onları məhv edirlər. Ordun yanında da fil olur. Filə göndər, nəyə gətirlərlər ki, Kəbəni dağıtsın. Fil də tərpə mütəbişi, yəni Allahın əmri ilə tərpəmir. Əl-Qərz o ilinə ilə adlandırırlar. Fil ili. Və Peyğəmbər sallallahu əleyhi və səlləm fil ilində dünyaya gəlib. Fil ilində. Çağrı görüşdə budur. Lakin o Miladi ilə 570-71, belə deyilir, tam dəqiq bilinmir hansı, 70-yox, 71. Əl-Qərz onu bilir ki, hansı ildə dünyaya gəlib, fil ilində. Fil ilində, yəni fil hadisəsinə bağlı olan ildir. 570 və 571-ci illərə təsadüf eləyir. <coughs> Bu da ittifaqlandı ki, fil ilində Allah rəsul dünyaya gəlib. Bura kim hamsiyyətdə qaldı? Keçirə növbəti məsələyə. Peyğəmbər sallallahu əleyhi və səlləm nəsebi. Və bunun kimə əzbərləsə ona hədiyyə var. Dis uzundu. Mama kim əzbərləsə hədiyyə var. Peyğəmbər sallallahu əleyhi və səlləm məvludu nesəb oxuyuru. Mövludun indi hansı məsələyə keçdiyini nəsəbinə. Şəjərəsi, belə deyək də de bizim terminindən desək, şəjərəsi, nəsəbi, nəsli. Adını oxuyuram, axıra kim gedəcək? Tam axıra kimə? Oy, orada müəyyən ixtilaflar var, deyəcəm, ittifaq onda yerinə kim oxuyacaq. Deməli, Peyğəmbər sallallahu əleyhi və səlləm nəsəb ilə başlayır. Məhəmməd ibn Abdullah ibn Abdulmuxtalib ibn Həşim ibn Abdulmənəf. Sonra ibn Qusay. Bəli, ibn Kilab, ibn Murə İbn Nədim yəni oğlu. Yəni kimsə qolu alsa başa düşməsi. İbn ad deyil, oğludur. Məsələn, Məhəmməd ibn Abdullah nə deməkdir? Yəni, Abdullahın oğlu Məhəmməd. İbn orada oğlu deməkdir. Onu tərcümələyəndə deyəmirəm Abdullahın oğlu Məhəmməd. Abdul Muttalib oğlu Abdullah oğlu Məhəmməd. Bunu oxumurqda ərəbcə gedəcək. İbn eşəndə bilginən ki bu ad deyil də, bu oğlu deməkdir. Deməli, Məhəmməd ibn Abdullah, ibn Abdul Muttalib. Sonra ibn Həşim, ibn Abdümanəf, ibn Qusay, ibn Qusay, ibn, i̇bn Kilab. İbn Murrah, İbn Ka'b, Saram, İbn Lüey, İbn Galib, İbn Fihir. İbn Malik, İbn Nadır, Saram, İbn Kinana, İbn Huzeyma, İbn Mudrika, Saram, İbn Mudrika'dan sonra gelir, İbn İlyas, İbn Mudar, İbn Nizar, İbn Ma'ad, İbn Adnan. Burak kim? Otuğu bu İmam Buhari öz səhihinə gətirdiki, bura kim ittifaqdır. Bu yerlərinə kim ittifaqdır. Saya bilərsən? Hə? <laughs> Bax kim əzbərləsə bunu inşallah ona hədiyyə var. Bura kim əzbərləmək. Düzdür, siz vacib deyil, lakin vacib olan yerləri hansının yəni, ən az babasını, ulu babasını bilsən yaxşıdır da. Həm də hansı yerdən nəslindən gəlir və s. indi onu inşallah keçəcəyik yavaş-yavaş. Deməli, Burakim yanı Muxari səhində gətirir ittifaqdır, adlanana kimi. Adnana, yəni bizim dildə adnan oxuyur, da adnan deyirik. Adnana kimi nədir? İttifaq İmam Buxar səhində gətirir. Bütün o ame ittifaq eləki Burakim səhiddir. Ordan Adəmə qədər çoxlu ixtilaf var. Ordan Adəmə qədər ixtilafdır. Həmsinin ixtilaf olmanın yeri haradır? Adnan İsmailin soyundandır. İsmail də İbrahimin oğludur, alayhissalam. Deməli, ittifaq olan yer hara kimdir? Adana qədər. Həmçinin ittifaq olan yer hansıdır? Adnan İsmailin soyundandır. İsmail İbrahim əleyhissəlamın oğlu, atasıdır, düzümü? İsmail əleyhissəlam və həmçinin atası İbrahim də təqibində peyğəmbərlərdir. Bura kimi ittifaq olan yerini bildin, ixtilaf olan yerini bildin. Adnandan Adamə ixtilafdır. Böyük ixtilaf var. Amma ki, ittifaq olan yer Adnana kimdir? Həmçinin ittifaq olan yer odur ki, Adnan da İsmailin soyundan, İsmail İbrahimin oğludur. Daylarına gəldi bu əmlərlərin ata-baba əmlərlər sistemidir. Ana tərəfdən gəldikdə anasının adı nə idi? Atasının adı bildiyinizə görə nə oldu? Abdullah. Peyğəmbər sallallahu əleyhi və səlləm nə idi? Abdullah. Anasının adı nə idi? Əminə ayəsə. Əminə. Əminə bint Vəhb. Əminə bint Vəhb. Anasının adıdır. Bən Zəhra qəbiləsindəndir. Allah rəsulü Həşimilərdəndir. Anası kimlərdəndir? Mən Zəhra qəbiləsindəndir. Məpəğəmbər sallallahu əleyhi və səlləm də anasının nəsli, yəni atası ilə belədir, anasının nəsli hər də harda birləşir. Şəjərə hardadır? Kilab ibn Murrad. Kilab ibn Murraddan sonra şaxələnirlər də, düzdür? Yəni Kilab ibn Murraddan uldan tərəf birdi. Harda ayrıldı? Kilabə qədər ayrıldı. Kilab ibn Murradı, bunlar ikisi birləşir, nəsib birləşir. Orada o tərəfə artıq bir gəlir. Lakin Kilabdan üzü övladların tərəf artıq şaxələnir, nəsillər şaxələnir və belə gedir. Deməli, harda birləşir nəsəbi Kilab ibn mürə al alarsın babalarındandır. Demə Allah subhəna və təala peyğəmbər sallallahu əleyhi və səlləm ən şərəfli nəsildən seçdi. ən uca, ən hörmətli nəsildən seçdi və bunu da beləcisə də Allah subhəna və təala. Və qəbilə, təhətan ən şərəfli, qövmin, ən şərəfli nəsli doğun nəsli. Necə ki Allah rəsul sallallahu əleyhi və səlləm buyurur, hadisə buyurur. Ki, Allah təala deyir ki, nənəni, yəni babalarıdır. Düzdürmü? Kinənənəni İsmailin övladlarından seçdi. Qureyshi kinənədən seçdi. Bəni Haşimi, Qurayshdan seçdi, məni də Haşimlərdən seçdi. Səsi Peyğəmbərəndə. Deməli bunlar hamısı hörmətli nəslinə zəbət olub. Cəhmu üstünə gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm seçilməsi, yəni bu nəsldən belə hörmətli, şərəfli sözü keçən bir nəsldən seçilməsinin hikməti nədir? Allah təala elə belə ona özün nəslindən seçməyib. Orada da fayda var, hikmət var. Kim deyə bilər? Orada hikmət nədir? qulağını səun puluna gətir. Aydındır, bildiyin odur. Deyir niyə görə seçdi də? Yəni başqasından da seçə bilərdi. Başqa qəbilələrdən nəsil. İbrahim əleyhissəlam bu qolundan bura görə millətsən də ora gəlib çıxırsan. Amma sən Hashimlərdən sən mi, Kinənədən sən mi, Adnandansanmı? Onu Allah bilir artıq. Düzdümmü, qardaş? Biz onu saydıq axı müəyyən qəbilələr tarixə üstün hürmətli idi. Burda hikmətlər nədir? Ərəblərdə belə bir şey var. Onlar hörmətli, izzətli. Olar insanların sözünə qulaq asarlardı. Etibar edərdilər, dalıca gedərdilər. Məsələn Abdul Muttalib idi, hörmətli kişi idi qəbilədə. Düzdümmü? Oğulu, abuta, abutalib olsun, əmisi və ya onun babaları hamısı hörmətli kişilər olub. Və ərəblərdə belə xüsusiyyət var. Ən hörmətli, ən izzətli olana qulaq asırdılar. Ona tabe olurdular, onlardanca gedərdilər, düzdümmü? <laughs> bəli. Bəli, lider, rəhbər kimi, lider kimi, bəli. Və Allah Rəsul demək, Allah da öz rəsulunu o nəsillə, onların çərçivəsində ən uca hörmətli olanlardan seçdi. Nəyə görə? Çəhbi düşmənlər deməsinlər ki, əliyə yer qalmasın. Ki gəlib özünə cəmiyyətdə yer tapmaq istəyir. Yəni hörmətsiz bir ailədən, sıbaşı bir ailədən çıxıb, niyə risalətdən danışır? Niyə peyğəmbərlik, rəhbərlik iddiasından düşüb, özünə cəmiyyətdə bir yer tutsun deyə? Özünü, öz nəslini hörmətdə eləsin deyə. Amma hörmətdə ailənin sənə kimsə dil uzada biləcək? Heç Abu Sufyan Heraklıqla qarşıda duranda dedi ki, "Yəni hörmətli olanımızın ailəsində. Yəni artıq burada yəni ata-babasının mülkünün iddiasında deyil. Zat hörmətli insanlar olublar. Hikməti başa düşdünüz? Çünki hörmətli, izzətli olanlar qula asarlar axı. Allah onu elə bir ailədən çıxartdı, elə bir nəsldən, qəbilədən çıxatsa da deməsinlər ki, özünə zəhmətə yer tapmasdır, ona görə rəhbərlik ideyasındadır. Adi bir ailədəndir. Və buna görə Allah Taala onu ən şərəfli, ən hörmətli nəsldən, nəcabətdən, qəbilədən, tayfadan seçib. Gör Allah Taala necə öz, yəni məxluqat üçün, bəşəri üçün necə peyğəmbər seçib, ən xeyirlərinin çərçindən seçib, ən xeyrlisini seçib. Keçəri növbəti məsələyə. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnət olunması və onun adlandırılması. Sünnət olmasının ixtilaf var. Bəzi amilə deyirlər ki, Allah Rəsulunu sünnət olunmuş şəkildə dünyaya gəlib. Yəni sünnət olunmayıb da o zər formada sünnət olunmuş bir şəkildə dünyaya gəlib və adına da babası Abdulmuttalib qoyub, Muhammad adını qoyub. Bəzi amilə deyirlər ki, yox. Onun babası Abdulmuttalib sünnət edib və Muhammad adlandırıb. Bəzi amilə deyirlər ki, yox. Allah Rasulə sünnətli şəkildə dünyaya gəlib, hər bir halda səhih bir isnad yoxdur. Bəzən səhih görsələr də, məsəl sünnət sünnətli şəkildə dolduğunu, hər bir halda hamsında ihtilaf var. Qəti olaraq bir şey demirik. Sorum keçər peyğəmbər sallallahu əleyhi və səmm adlarına. Allah Rasulun adları çoxdur. Ən məşhur olan hansıdır? Hamısı Məhəmməd adıdır. Və Əhməd adıdır. Məhəmməd adı neçə yerdə keçir Quranda? 4 yerdə. Bir yerdə də Əhməd keçir. İndi oxuyacağam hansıları bilin, yadda saxlayın. Ayələri əzbərləməsəzdə, amma yerlərini bilsəsə yaxşıdır. Sabah kimsə danışsa desə, fayda üçün verə bilərsən. Deməli, biri Saf surəsindədir. 4 yerdə Məhəmməd gəlir Quranda, bir yerdə Əhməd gəlir. Saf surəsindən gəlir ki, Allah Sübhənəhu və təala buyurur, Saf surəsinin 16-cı ayəsində: "Və izqəli isə binə Məryəm." İsa alayışəm dedi. Ya Mən ya yani İsrail İnni Rasulullah ileykum musaddiqan lima baina yadayya minat-Tevratu wa mubashiran bi rasulin yati min ba'dihi ismuh Ahmed. Burda Ahmed adından başlayıb birinci. Həqiqətən mən Allahın sizə göndərdiyi məndən əvvəl nazil edilmiş Tövratı təsdiqləyən və məndən sonra gələcək Ahmed adlı peyğəmbərlə sizi müjdələyən bir elçiyəm. Ahmed adlı peyğəmbərlə müjdələyən bir elçiyəm. Bu Ahmed adı. Saf surəsi 6-cı ayədir. Muhammad adı gəlir Əl-İmrân surəsinin 144 Əl 144-də. Əl-İmrân 144-də. "Və mən Muhammədun illə rasulun qad xalat min qəbiləhir rusul." Muhamməd bil-rasul olandan qabaq da rəsullar gəlmishdir. Görürsüz Muhammad adı burada qeyd olundu. İkinci gəlir Muhammad adı. Birinci Əhməd idi, 4-də isə də Muhamməddir. O birisi Əhsab surəsi 40-cı ayəd Allah Taala buyurur ki, "Mə kənə Muhammədun əbə əhdi min rijalikum." Muhamməd səbəb heç bir şəxsinin atası deyil. Walakin Rasulullah wa khataman nabiy, lakin Allahın Resulü ve peygamberlerin soncusudur. Bu Ahzab Suresi'nin 40. ayəsi. Burada Muhammed keçir. Həmçinin Muhammed Suresi 2-ci ayədə: "Vellezine amenu ve amilus salihatu <Susurlədi> ve amanu bima nuzila ala Muhammedin ve huvel haqqu min rabbikum. Kefera anhum seyyiatihim ve asliha balahum." Alata buyurur ki, iman gətirib yaxşı işlər görənlərin öz Rəbbindən gerçək həqiqət kimi Muhammedə nazil edilənə inananlardan isə Allah günahlarından keçmiş və onların vəziyyətini yaxşılaşdırmışdır. Burada yenə Muhammed keçdi. Axırıncı Fəth surəsi 29-cu ayədə Allah Tala buyurur ki: "Muhammedun Rasulullah". İndi ayə oxublar mağazır, məxərək, məxərincə ayədir. Muhammed Allahın rəsuludur. Demə 4 yerdə nə keçdi? Muhammed bir yerdə nə keçdi? Əhməd keçdi. Bu Qurandan. Həmçinin sünnədə peyğəmbər sallallahu əleyhi və səlləm bir suatlarə gəlib. Allah rəsul buyurur ki: "İnneliy əsmə mənim adlarım var. Mənim bəzi adlarım var." dir ana Muhammed men Muhammedəm və ana Ahmed men Ahmedəm və ana almahiman mahimdir maha nadmədir mahi dir, Mahe nedmiydi, Mahe özü deyir. Mahim müəllim nədir Allah təala küfrü yer üzərindən qaldırdı. Küfr sildi, məhv elədi. Men haşirəm. Yəni ki özü hədisə deyir. Ana allazi ana və ana alhasir men hashem allazi yuhsharun nas ala qademi. İnsanlar məndən sonra mənim ardımca həşr olunacaqlar. Və sonra deyir ki, və ana alaqib men aqibəm. Aqib nə deməkdir? Rabi Az-Zuhri rahmehullah deyir ki, el-Aqib o kəsdir ki, ondan sonra heç bir peyğəmbər gəlməyəcək. Və beləcə bir çox adları var Nəbi rahme rəhmet peyğəmbəri və s. Deməli bu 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 hədislər İmam Müslimdə keçir, həmişə İmam Buxarı da və s. gətirilir bunlar. Deməli bu hansı Allah rəsulunun bəzi adları idi. Yəni bəzi adları gəl el-Qərez bunlarla bilmək insan kifayət edir. Məhəmməd, Əhməd, sonra Həşir. Həşir nədir? Yəni insanlar məndən sonra həş olunacaqlar. Aqib Ağbın adı Ondan sonra, sonra Peygamber gəlməyəcək. Məhi Allah mənimlə də küfrü aradan qaldırdı, sildi. Sonra Əhmədi bildiniz və Muhammədi də bildiniz və Nəbi-r-Rəhman, pey Rəhmat Peyğəmbəri və sairə. Bu adı və sünnət olması barədə. Daha sonra Peyğəmbər sallallahu əleyhi və sallamın yetim böyüməsi, babasının və əmisinin onu himayə etməsi Bəli bilirsiniz, Peyğəmbər sallallahu əleyhi və səlləm yetim böyüyüb. Anası yəni tarixdə qədər Allah Rəsulunun, yəni siralarda tarix hesabına gəlir Allah Rəsulunun yetimlik haqqında. Allah Rəsulunun atası nə vaxt itir, Abdullah nə vaxt itirir? Orada bəzi xilaflar var. Səhə görüşü odur ki, anasının bətnində olanda Abdullah dünyasını dəyişir, 25 yaşında. İndi bəzi amillər deyiblər ki, 5 idi olanda dünyasını dəyişir. Bəzi amillər buyurublar ki, Allah Rəsulu 18 Təhvil 28 aylığında olanda dünyasını dəyişir. Bəzə deyirlər ki, yəni müxtəlif rəylər var. Beşikdə bətnindən, anasının bətnində. Səhi görüş hansıdır? Anasının bətnində olanda. Allah Rəsulunun anasının bətnində olanda Atasəbdullah dünyasını dəyişir. Allah Rəsulunun atası Abdullah onunla bağlı bir qıssamaraq qıssa var. Deməli, Abdulmuttalibin oğlu olmurdu. Babası Abdulmuttalibin oğlu olmurdu və nəzir edir ki, mənim 10 dənə oğlum olsa, onuncunu qurban keçəcəm. Və elə olur ki, 10-cu dalbadal oğlu gəldi. 10-cu olur Abdullah özü. Yəni atası da. İndi Abdullahın kəsəsindən danışım. Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləm qıtas Abdullahın kəsəsini. Axırıncı gəlir, Abdullah gəlir və Abdulmuttalib Abdullahı çox sevir. Ona qarşı rəhmətli, şəfqətli, məhəbbətli bəsir, onun yəni camaat da çox sevərdi Abdullahı. Artı nəzir eləyib. Artı kəsməlidir. Neynəsin? Ağır gəlir axı indi bu oğlu sevir. Sevdiyi ən çox sevdiyi oğlanlarından də övladıdır, 10-cu oğludur. İndi bunu kəsə bilmir. Qurban kəsə bilmir. Allahın nəzəriçi qurban kətəcəm. Nəyinir? Dir 100 dənə dəvə gətirir. 100 dən dəvə ilə oğlu Abdullah arasında püskətir. Hansı düşsə onun qurban keçəcək. Və Allah dəstəri ki, püskütür kimə? Dəvələrə, 100 dəvə. Deməli 100 dən dəvənin kəsi oğlu Abdullah xilas olur və onun beləndən də peyğəmbər sallallahu əleyhi və səlləm bilir. Yəni Allah təala hazırlayır. Məsələ aydındır. Ona görə o kisənə bağlı, Abdullahla bağlı məşhəbələ qıssadır. Dəyimiz ki, Abdullah 25 yaşında dünyasını dəyişir və peyğəmbər sallallahu əleyhi və səlləm anasının bətnin, bətnində idi o zaman. Ən yəni, məhşər olan budur. Peyğəmbər sallallahu əleyhi və səlləm yetim böyüyüb. Və yetimçinin də ən şiddətli olan yetimçilik hansıdır? Ümmət ata qayğısı görməmək. Yetimlər çoxdur. Yetim kimə deyilir? Həddi buluğa çatmamış, atasını tirən. Lakin Allah rəsmisi ümmət ata qayğısı görmür. Yəni yetimlər arasında ən şiddətli yetimçilik Allah rəsmində olur. Sallallahu alayhi və səlləm. Ata qayğısı görməyib. Deməli, atası dünyasını dəyişəndən sonra kimin himayəsindən keçir? Anası, Əminənin. Aminə də dünyasını dəyişəndən sonra babası Abdülmuttalibin himayəsindən keçir. Anası nə vaxt dünyasını dəyişir? Anası deməli Məkkədən Məddiniyə qayıdanda dünyasını dəyişir. Məkkədən Məddiniyə qayıdanda anası Aminə dünyasını dəyişir. Peyğəmbər sallallahu alayhi və səmm o zaman 6 yaşı var. Idi. Atəsarə dünyasını dəyişir, o da Məddinədə dayılarının yanında olanda. Abdulmuhtəlib Abdullahı göndərdi ki, gedib xurmal, yəni, yəni belə başlayıb xurma ticarətini görər Məddiniyə göndərir. Orada xəstələrini dünyasını dəyişir. Allah rəsulun anasının bətində idi. Anası da yenə Məddinədən qaydanda, o dayıların yanından qaydanda Allah rəsulunun ata tərəfdən, yəni Abdulmuhtəlibin dayılarının yanından qaydanda anası yolda xəstələnir. Məkkədə mədniyyə qayıdı Al-Abwa deyə bir kənddə dünyasını dəyişir. O zaman Allah rəsulunda 6 yaşı var idi. Sonra beləcə ketir babasının himayəsinə. Babası da Abdulmuttalib çox Abdulmuttalib babası çox sevirdi və onu həmçinin Allah rəsulunda kim baxırdı o zaman? Ummu Eyman baxırdı. Yəni xad임əsi idi peyğəmbər sallallahu əleyhi və səlləm baxırdan asu dünyasını dəyişir. Sonra həm Abdulmuttalibin himayəsi olduğu halda da Abdulmuttalib də peyğəmbər sallallahu əleyhi və səlləm öləninə qədər ona çox böyük qayğı göstərdi. Çox sevirdi uşağı. Nəbi Səid ən çox sevdiyi nəvələrindən biri idi. Və 8 yaşı olanda Allah rəsululu babası Abdülmuttalib dünyasını dəyişir. Çox baba qayğısı da görmür. Və ondan sonra babası da tövsiyə edir ki, oğlum Əbu Talib, yəni əmis Əbu Talib peyğəmbər sallallahu əleyhi və səlləmə baxsın. Və mənalı bir hadisə baş verir babasının himayəsində olan zaman. Deyir, bir gün deyir babası, peyğəmbər sallallahu əleyhi və səlləm göndərək, ged itmiş bir dənə dəvə var. Onu tap gətir. Peygəmbər sallallahu əleyhi və səlləm o ipni etmişdə məxtarma gedəndə nə sə gecikir. Abdülmuttalib çox həyəcanlanır. Çox qorxur ona görə ki, niyyətə başlanmış biri gəlib. Sonra gələndən sonra bir daha Allah rəsulunu Hecərə göndərmiş. Hecərə. Öz yanından uzaqlaşdırmır, ona çoxlu qayğı göstərir. Və həmsinin heç kəsi də ona yana buraxmazdı. O yatanda heç kəs onun yanına buraxmırdı. Ocuro nəvəsini çox sevirdi. Və onun üçün xüsusi oturacaq yeri var idi. Orda heç kəs oturdurmazdı hətta Muhammed sallallahu əleyhi və səlləm dən başqa. Oğlunu, çaq nəvəsini sevirdi. Kəbənin bəvründə bir dənə oturacaq, uzanmağa, dincəlməyə yeri var idi. O yerdə özü və oğlanları, bir də nəvəsi Muhammed oturardı. Heç kəs orada oturdurmağa qoyulmazdı. Özünə öz yerində də nəvəsi Muhammed ilə oturardı. Yəni o cür belə nəvəsini sevirdi. Və o da dünyasını dərkən olsa Abu Talib keçir onun himayədarı olur ta peyğəmbər sallallahu əleyhi və səlləm deməli Məkkəyə hicrətdən 3-cü il, il qabaq onda dünyasını dəyişir. Yəni hicrətdən 3 üç il qabaq mm. Abu Tarab dünyasını dəyişir. O o günə qədər peyğəmbər sallalləm gürdü. Xidmət göstərir, qayğı göstərir, onun hər şeylərindən müdafiə eləyir və deyir, o da deyir, onu çox sevərdir deyir. Peyğəmbər sallalləm onun yanında yatmamandır, o da yatmazdı heç vaxt. Yanında yatmayınca heç vaxt Allah rəsulun yanında yatmayınca yatmazdı və deyir ki, harasa gedəndə onunla bir yerdə gedərdi. Yanında aparardı harasa gedəndə və həmişə gətiririk, onun xüsusi də qayğı göstərir, yemək yeməyə də belə. Yemək yemək məsələsi xüsusi qayğısı var idi. Yəni onun xüsusi yeməklər seçərdi ki, ancaq bunu Muhammed yesin. O öz qardaş oğlunu çox, çox sevərdi və yeyəndə də ancaq onun yanında yərdi. Öz qardaş oğulu ilə yərdi. Ocaq böyük qayığa görsə sevərdi. Və də Peyğəmbər sallallahu alayhi və sallam Məkkəyə gəlməmişdən 3 il qabaq Abutalibdə dünyasını dəyişir. Deməli gördün Peyğəmbər sallallahu alayhi və sallam həyatı, yəni uşaqlıq, cavanlıq həyatı görsə mə belə keçir. Yetimçiliklə. Açın burada da faydalar var. Hikmət var. Birinci faydalardan biri odur ki, deməli Allah Taala istədi ki, peyğəmbəri, rəsulunu sevimli qulubə belə yetim böyüsün. Ata, baba yaxınlıq, yəni bucaq qayğıdan uzaq qalır. Allahın təbi istəyi olur. Və anası da görsən, bətnində olan anasının bətnində atasının ki, ata qayğısı görmür. Sonra bir müddət keçir, anasını da çox görmür zəatı. Çünki o vaxt Ərəblərdə belə bir şey var idi. Öz övladlarını nədəvlərin yanına göndərirdilər. Yəni şəhərdən qırağa Çünki o hava havada böyükünlər də yenə özlərin üçün yaxşı idarə edə biləsinlər, güclü, qüvvətli olsunlar. Həmçinin ərəb dilini danışanda da çaşmasınlar. Dil təmiz o ərəb dilində danışsınlar. Yəni buna görə səbrlə görürəm həmişə ərəblərdə qüsət var. Öz övladdan körpəlikdən görənlər də bədəvlərlə yaşasınlar. Düzəmə ana qayğısı görmədi. Anası 4 yaşından anası yanına qaytarırlar, 2 il anasının yanında olur, dünyasını dəyişir. 8 yaşında babası dünyasını dəyişir. Yəni baba da ata əvəzidir də. Yəni körpəliyində elə çox ata-baba, ana qayıqsa görmür. Burada hikmətlə nədir? Hikmətlərin biri yenə yəni odur ki, düşmənləri sabah dil uzatmasınlar. İslamın, peyğəmbərin düşməni sabah dil uzatmasınlar ki, onun atası babası yetişdirib bunu buca edib ki, sabah sən başda bax buca rəhbərlik, öndərlik iddiasında ol. Ata babasının sifarişi ilə, göstərişi ilə aydındır? Tərbiyəsi ilə, yəni hazırlayıblar ki, onun atababası gələcəkdə bu belə bir iddiyədə olsunlar. Artıq ata babasına qayğısı görməyən insan belə bir diyyad ola bilərmi? Yox. Ona görə Allah Tala istəyib göz peyğəmbəri bu belə yetim bölüs. Həminsinin faydalarından yetimlər üçün təsəllü olsun deyə. Yəni ey atasını itirmiş yetim. Əgər sənin peyğəmbərin Allahın ən sevimli qulu yetim böyüyübsə, bu sənə təsəllüdür. Ata qayğısı görməyib, sənə təsəllüdür. Anası ana qayğısı görməyənlər üçün Allah rəsululu Təsəlləsinin peyğəmbərinin də belə böyüyüb. Yetim böyüyüb. Ata ana qayğısı görməyib. O yetimlər üçün təsəllüdür. Görsən Allah Tala sanki öz peyğəmbərini hazırlayıb hər şeyə. Allahdan istəmirəm ki Allah Tala bizim bu dərsimizi davam etdirsin, faydalı eləsin. Allah Subhanahu taala bizi peyğəmbər sallallahu alayhi və sallamın həyatından ibrət alan qullardan eləsin. İnşallah dərsimiz olacaq Allah izni ilə. İnşallah Ramazanda da keçəcək. Hər Cümətdə həftə bir dəfə olan dərstir ramazanda saxlamarıq. Elə 1000 manalla gedərik inşallah. Allah təala xeyrlə bərəkətlessin, fadəl eləsin. Subhanak Allahumma bihamdika eşədu an la ilaha illa entə, ətubu ilayk.